Məncə dəyişən bir şey olmayacaq. Əlbəttə ki, Baris Johnsonun hakimiyyəti dövründə Azərbaycanla əlaqələr daha da intensivləşdi. Ən azı son bir ildə Böyük Britaniyadan yüksək səviyyəli qonaqlar Azərbaycanı ziyarət etdilər, dövlət nümayəndələri və hökumət üzvləri və münasibətlər kifayət qədər sizin də qeyd elədiyiniz kimi sıxlaşmışdı və ən önəmlisi Azərbaycan neft sənayesinə 40 milyard dollara qədər vəsait qoyan investisiya yatıran Britaniya eyni zamanda Azərbaycanın haqq işi olan 44 günlük savaşda da Azərbaycanın haqlı mövqeyini dəstəklədi və Birləşmiş Millətlər Təşkilatında Azərbaycan əleyhinə qətnamənin keçirilməsinə veto qoydu və Azərbaycan xalqı əlbəttə ki, İngiltərənin etdiyi bu yaxşılığı unutmur və bundan sonraki dönəmdə də mən düşünürəm ki, Azərbaycan və Britaniya arasında əlaqələr inkişaf etməkdə davam edəcək. Və bu prosesdə önəmli rol alan və iki ölkə arasında faktik olaraq həm də körpü rol oynayan British Petroleum şirkətinin də mövqeyi əlbəttə ki, bu məsələlərdə həll edici sayıla bilər və Britaniya şirkəti Azərbaycanda böyük investisiyalar yatırır və Azərbaycan neft sektorunda önəmli paya sahibdir. Bundan başqa bizim işğaldan azad olunmuş ərazilərimizin bərpasında da siz bilirsiniz ki, BP-nin artıq müəyyən layihələri həyata keçirilməsi nəzərdə tutulub, bu xüsusilədə bərpa olunan enerji, yaşıl enerji ilə bağlı olan məsələlərdir. Mən düşünürəm ki, bizim münasibətlərimiz bundan sonra da inkişaf edəcək və bu yüksələn xətt üzrə davam etməlidir.